Daş bir ömrüdür əninə boynaməsi, siqava teşiyə, əziyyət eləmisən. İndi bir yol işim düşüb biləbə. İşivin də müqabilində hal verəcəm ha biləbə. Bülüsən ki, mən neçildi bir daha hindi qız söyəm. Yaxsa pulum yoxdur gedəm alam. Sənə dədəm alı yetişib. Sən pulumla gedək mən o alım. Yenə batısın da həll eləyim sənə. Mən görməmişəm ki, kim istəsən alasan. Oho. Bu ne? Of. Söydü. Baba söymaqla mən hədə cırıldım. Olan bunu kör gözə qoysan patlar. Ola ötüy ba, söydü. Mən alımda, sən fəqət söy ba. Aa, mən söydüm ba. Mən alımda, almasam şuğulu zimmiyəm ba. İlə fəqət gidək. Canım. Muhammed, sen niye gelmişsin Bombay'a? Ben senin için çok işler gördüm, türkü öğreştim. Ama sen hiç hareket eləmisən. Necə ya, hareket eləmiyəm. Sən eşki ve gündəvıyam ba. Ne mənə vırırsan? Hindi film da, filəşə. İsteyəm adabı yusumuzu öyrəşə. Pəs onda tez gəl tax. Ne mənə taxım? Üzüyü da. Üzük? Məyə sizin rəsmidə üzük taxmaq yoxdur. Hə, inşallah gəyəm da, gəyəm üzüyü taxaq. Fəqət bir daha sənə söz deyim. İstəyəm şatdığımızda dostumla sən bacıvı şəyi eləyəm. Düzdür bu mənə zəyəy vıyıb, çox vıyıb. Bəli, yaxcı olandı. İstəyəm bulanda əlin qoyan bibinin əlinə. Sabah çıxıyıq, ba. Qurbanam xudafiz. Qardaş, boşuva dolanca. Ne suyda suyda. Hoşi mübarek kırdahi. Çok sağ olun. Muhammed.
mübarəkdir. Aysan, çox əsrisən. Vəli, səndən sonra bir dənə hindi qıza əl taxdım. Allah məni xoşbəxt eləsin. Mübarək qırdayı. Və, mübarək qırdayı. Baba, dəy özü və qırdayı. İmali ləmahi. Kürəkən burada rəsmahi. Gəlin, gəlin paltarından oğlan evinə gedahi. Kəfəndən oradan çıxahi. Başa düşahi. Dəyahi, özahi. Dəyahi, dəyahi. Ay ona saxla göyüm, elə bir iştibah olub. O mənim kidir. Yox olan nə iştibah olubdur bu mənim xanımımdır da. Baba, mənə təbizdə əhsin görsət, mənim deyin söy alım. Yaxcı da, mən əhsin görsətdim deyim söy alım. Almasam şuğulu zimmiyəm. Mən də söydün aldım da. Mən alım da, sən fəqət söy ba. Aa, mən söydüm ba. Mən alım da, almasam şuğulu zimmiyəm ba. Məhəmməd, mən sənə bu işi görməmişdim. Olan, həm evimi yıxdım. Olan, necə ya, bu işi görməmişdim. Bir ömr evimi yıxmışam. Oh, üyəm soğudu. Bu onda bak kimdi? Zənabın qızı bizim haçxamın həmşiyyəsi. Təqdim edirəm sizə. Bazı bakı dahi. Mən bunu istəmirəm, mən geyirəm. Öz əlimdə da. Ahi, kəfən ahi. Əqdoğun ahi, qutul ahi, sən gələt elahi.